Hər vaxtınız xeyir, Azadlıq Radiosu TV kanalında Xəbər Ətər proqramıdır. Proqras studiyasında sizinlə mən, Vaqif Məmmədli, bugünkü xəbərlər. Azərbaycanda siyasi məhbuslar üzrə məruzəni İspaniyalı deputat Pedro Agramunt hazırlayacaq. Qərar iyunun 25-də Aşbanın Hüquqi Məsələlər və İnsan Haqları Komitəsində qəbul olunub. Məlumatı Azadlıq Radiosuna Aşbanın üzvü Michael McNamara verib. Pedro Agramunt Aşba Monitor Komitəsinin Azərbaycan üzrə həm məruzəsidir. Bundan sonra o eyni zamanda iki işi yerinə yetirəcək. Qeyd edək ki, yerli qeytələr bundan bir gün əvvəl Aşbanın sessiyasına beynəlxalq təşkilatlara Azərbaycanda siyasi məhbusların siyahısını təqdim ediblər. Siyahıda 81 məhbus var. Tofiq Yaqublunun saxlandığı Şəki penitensiar müəssisəsində şərait Avropa standartlarına uyğundur və bütün kameralar təmiz hava ilə təmin olunur. Penitensiar xidmətin yaydığı məlumatda belə deyilir. Tofiq Yaqublunun qızı Nigar Yaqublu bir neçə gün əvvəl atasının saxlandığı kameraya normadan artıq məhbus salındığını və kamerada siqaret çəkildiyini bildirmişdi. Tofiq Yaqublu ötən il İsmailidə baş verən kütləvi ixtişaşlara görə martın 17-sində 5 il azadlıqdan məhrum edilib. İyunun 26-sı Azərbaycanda Silahlı Qüvvələr günüdür. 1918-ci il iyunun 26-sında Azərbaycan Xalq Cümhuriyyəti Nizami Ordu Əlahiddə Azərbaycan Korpusu yaratdı və bunun ardınca orduya çağırış haqqında fərman verildi. Azərbaycan müstəqilliyini bərpa etdikdən sonra 1998-ci ildə yenidən iyunun 26-sı ölkədə Silahlı Qüvvələr günü elan edildi. İyunun 26-sında bu münasibətlə Qarahibət poligonunda hərbi təlimlər keçirilib. Təlimlərdə Prezident İlham Əliyev də iştirak edib. Təlimlərə 4000 şəxsi heyət, 80 tank, 100-ədək döyüş maşını, 80 artilleriya qurğusu, 10 hərbi təyyarə və 20 vertolyot cəlb edilib. Azərbaycan ordusuna nə arzulayarsınız? Müxbirimiz Turxan Kərimovun Bakı küçələrində keçirdiyi bu dəfəki sorğunun sualı belədir. Azərbaycan ordusuna təkcə mənim yox, bütün xalqın arzusu və inamı odur ki, biz Qarabağ alacaq, bəlkə mən də o günü görəcəm, Şuşada biz bayrağımızı qaldıracaq. Möhkəm olsun, ACP-də əsas odur. O gün olsun, inşallah torpaqlarımız alınsın, Qarabağımız geri qayıtsın, Azərbaycan bayrağı Qarabağda dalğalansın. Hamısına can sağlığı, əsas odur can sağlığı. Möhkəm olsunlar bir daha. Ən əsas birinci odur ki, Allah canları sağ eləsin. Səngərdə olanın da, evdə olanın da. Hər bir ana oğlunun qolundan tutsun ki, dur ayağa getməlisən. Əgər bunu deməyibsə, oradan danışmağa dəyməz. Əsas məsələ budur. Evdə şəxsən mənim anam, qoluma deməli, oğul dur, get, almalısın. Bu varsa vətəndə var. Sağ olun. Canları sağlam olsun. Bizi yaxşı qorusun. Çox gözəl, nə bilim, valla. Təbiətin ən gözəl bir neyməti olan azadlıq. Azadlığımızı qara qüvvələr üstümüzdən götürülməsini istəyirik. Müharibənin yox olmağını istəyirik. Oyun olsun bizim torpaqlarımız qeyd üçün dala. Biz də şad edəyik, söhünək. Başqa heç nə deyə bilməsin. Sağ-salamat əsgəri borçlarını, xidmətlərini yoluna verib, sağ-salamat anaların, ataların üstlərinə gəlsinlər. Həmişə güclü olsunlar və vətəni qorumaqda sabit olsunlar. İnşallah bir gün Qarabağda bayrağımızı qaldırsınlar tezcə. Biz dostlara qoşulaq, ehtiyatlı olan bir gənc kimi Ali Baş Komandanın əmrini gözləyirik. Can sağlığı, uzun ömür. Oyun olsun ki, həmişə əminamanlıq olsun, sülh olsun. Keçmiş Sovetski məhəlləsinin ətrafı hasarlanıb, sakinlərin sözlərinə görə buna səbəb artıq həmin evlərin satılmasıdır. Yəni, bu ərazidə yaşayanların çoxu təklif olunan kompensasiya ilə razılaşıb, söhbət 1 kvadrat metrə görə 1500 manatdan gedir. Amma hələ də bu məbləğlə razılaşmayan, evindən çıxmaq istəməyən sakinlər də var. Bəs evlərindən çıxanlar hara köçür? Ətraflı Nəzrin Nəzirovanın reportajında. Keçmiş Sovetski küçəsində, indiki Nərmanov prospektində yol boyu dəmir hasar uzanır. Hasarın üstündə və ətrafında satılıq ev ünvanları göz edir. Bir də Yasaman rayon icra hakimiyyətinin üzrxahlığı. Sakinlər deyir, hasar məsələsi bir həftədir başlayıb. Evlər bir yana, müştəri gözləyən və göz önündə olmağa can atan dükan, kafe və başqa obyektlər də beləcə görünməz qalır. Sakinlər bu durumdan elə də razı görünmürlər. Çörəyimizə bahis olurlar hamısı. Necə bahis olurlar? Klient gəlib gedmir. İşləyə bilmirik də. Klient yox, işləyə bilmirik. Klientdən bu tay hasardan bura kim görür dükanı? Heç kim. Xəstəyəm, ikinci qrup əlindən. Heç qapını açıb içəri girən də olmayıb ki, köçürsüz köçmürsüz. Gəlib bağlayıblar havamın da qabağın. Bax, pəncərələrin hamısı
İndi 40 dərəcə isti olanda bu dəmirlər qızacaq. Görün nə tər ikisi verəcəklər. Xəssə olamam, belə şey olar. Yasaman rayon icra hakimiyyətinin hasara yapışdırdığı məlumata əsaslansaq, hasarlanma, söküntü və yenidən qurma ilə bağlıdır. Ərazidə Azəryol Servisinin əməkdaşları çalışır. Buradakı iş icraçısı sakinlərlə razılığa gəlindiyini bildirir. Deyir ki, o sadəcə icraçıdır. Bizə yuxarıdan göstəriş var, biz də hasarlayırıq. Bakıya icra hakimiyyətinin göstərişinə əlaqədər. Sakinlərlə razılığa gəlmirdi. Yəni, hasar aldığımız tərəf razılığa almırdı. Çıxmayacaq. Burada yazılıb ki, elanda satmaq istəyən. Biz satmaq istəmirik, oturmuşum da. Yazmıb ki, bizdə ki, hökumət sağ olsun, hörmət qoyub, yazmıb ki, rədd olun, gedin. Yazıb kim satmaq istəyir, çıxsın, geçsin. Kim satmır, oturub qalıbdır, qalsın, çürüsün burada. Biz də qalırıq, çürüyürük burada. Dəmir hasarlarının arxasından sökülmüş, kimsəsiz evlər də gözə dəyir. Qonşuların sözünə görə sökülən evlər təklif olunan qiymətə razılaşıb çıxanlara məxsusdur. Hara gedib bəs evlərini tərk edənlər sualını da elə qonşular cavablayırlar. Biləcəriyə köçən var, Bakının kətlərinə köçən var. Yəni ki, burada yaşayanlar indi pis çıxmasın, imkansız ailələrdir, imkanı yoxdur şəhər içində. Məsələn, o pulu vermirlər ki, axı, şəhər içində gedik, ev eşiyə alaq, yaşayaq. Savitskidəki son durum elə məşhur Savitski tipajlarına uyğundur. Sakinlər əlləri qoynunda özlərini taleyin ixtiyarına buraxıblar. Evlərindən çıxmağa tələsməyənlər istədikləri məbləği alınca gözləyəcəklərini deyirlər. Köçmürəm. Köçməyib nə edəcəm? Heç nə evimdə oturacam. Pul verəcək, köçəcəm. Verməyəcək, oturacam, söküb dağdancını axıracam. Öldürə bilər, öldürər. Problem yoxdur. Əgər o qanun varsa əlində. Savitski dalanlarını satılıq ev elanları bəzir. Bir də burada yaşananlara etiraz bildirən bu ifadələr. İş günü olmadığından hasarlanmayla bağlı rəsmi qurumlardan mövqe öyrənmək mümkün olmadı. Yasaman rayon icra hakimiyyəti başçısının birinci mavini icra hakimiyyətinin nəzdində yaradılmış keçirmə komissiyasının sədri Səməd İsmailov mediaya açıqlamasında bildirmişdi ki, Savitski məhəlləsində bugünə də 3200 ünvanla ölçmə və inventarlaşdırma işləri aparılıb. 1500 sakin mülkiyyətini dövlətə satmaqla bağlı müraciət edib. 1043 mənzil sahibi ilə razılaşma əldə edilib. 140 mənzil sökülüb. Rusiya keçmiş Sovet Respublikaları vətəndaşlarının ölkəyə girişini sərtləşdirir. Rusiyanın Xaricilər Nazirliyi iyunun 26-sında bildirib ki, Gömrük İttifaqı və Avrasiya İqtisadi Birliyinin üzvü olmayan MDB ölkələrinin vətəndaşları əvvəlki kimi daxili pasportlarla Rusiyaya daxil ola bilməyəcəklər və bunun üçün mütləq xarici pasportlar olmalıdır. Bu qayda gələn il yanvarın 1-dən qüvvəyə minəcək. Avrasiya Birliyinə Rusiya, Qazaxıstan və Belarus daxil. Ukrayna prezidenti Petro Poroshenko Rusiyanı onun sülh planını sözlə yox, hərəkətlə dəstəkləməyə çağırıb. O, iyunun 26-sında Aşpada çıxış edərkən deyib ki, Moskva onun sülh planını dəstəklədiyini desə də kifayət qədər iş görmür. Həmçinin ABŞ dövlət katibi John Kerry iyunun 26-sında bildirib ki, Moskva tezliklə sübut etməlidir ki, Kiyevin elan etdiyi atəşkəsi dəstəkləyir, yəni separatçılara silah verilməsini dayandırmalı və onları qanuni prosesə qoşulmağa sövq eləməlidir. Və sonda FIFA Urquvaylı futbolçu Sarisi İtaliyalı müdafiəsini dişlədiyinə görə dünya çempionatından kənarlaşdırdı. O, dünya kubokunun 9 oyunu buraxmalı və ümumilikdə 4 ay futbol oynamamalıdır. Bundan başqa o, 100 min Sveçra frankı cərimə edilib. Bu saat olan xəbərlər bu qədər. Xəbərləri mən çatdırdım. Vaqif Məmmətli Azadlıq Radiosu saytında hər gün yeni xəbərlərlə tanış ola bilərsiniz. Saytımıza mobil telefonla da baxmaq olar. Bundan başqa bizi Facebook və Twitterdə izləmək olar. YouTube portalında isə videolarımıza baxa bilərsiniz. Sadəcə Azadlıq Radiosu yazmaqla bizim bütün sosial şəbəkələrdəki səhifələrimizə girə bilərsiniz. Azadlıqda qalın.